Mən lap ilk başladığım, yaradıcılığıma sərbəst başladığım kişilərdən indiyənə kimi məndə səbki ekspresionizm cəriyanındadır işlərimdə. Hər hansısa bir bacılarımda demək olar ki, əksəriyyətində etiraz hissi olunur. Bu mənim işlərimin ümumi bir xarakteridir. Музыка имеет очень огромное значение в жизни. И это все как-то находит очень отражение в моем творчестве, которое, в общем, собственно, я делаю. Даже если есть тема, я пытаюсь ее развить в каком-то музыкальном ключе. В своем искусстве пытаюсь задействовать, то есть такую разную аудиторию, разные взгляды на те или иные вещи. Xalçalar mənim üçün çox doğrudan da çox bir maraqlı bir məqamdır. Ona görə ki, bu Azərbaycanın və ümumiyyətlə bu zonanın və Qafqazın, ümumiyyətlə bütün bu şərqin ən gözəl və ən güclü simvollardan, vizual simvollardan biridir. Ornamentin hər bir nəsə bir xəttin və nəsə bir qoyulduğu yerin, ornament qoyulduğu bir yerin nəsə bir mənası var. Əslində mənim üçün bunlar çox maraqlı deyil. Bir rəssam kimi mənim üçün daha maraqlıdır ki, insanların ona qarşılıq olduğu yenə də münasibət. Gölgə mənim üçün əslində texniki olaraq özümü fərqli göstərmək vasitəsidir. Bu, mənim ürəyimin istədiyi bir şeydir, ürəyimin istədiyi bir incəsənətdir. Kimsə baxır, kimsə xoşuna gəlir, kimsə yaxşı, pozitiv enerji qəbul edirsə, qazanırsa, o mənim üçün də yaxşı, o mənim üçün istəyir. Я думаю, что я родилась, наверное, художником. Искусство всегда было частью меня, а я была частью самого искусства. Я всегда пытаюсь в своих работах найти саму себя. Мои картины — это фрагменты, застывшее время. Оно застывает у нас в подсознании также. Я всегда пытаюсь обращать очень, ну, как можно это, насколько можно это сделать, на свое подсознание. Подсознание очень интересное место, если можно так назвать, внутри нас, которое нам не подвластно. Я с детства никогда не хотел учиться ни у кого, нигде, вообще категорически. Мне моя работа, откровенно скажу, совершенно не нравится. То есть я без всякого, без ложного говорю, стыдливый сомлик. Ну, не нравится. Мне не нравится, мне эта работа, мне ничего не нравится, на самом деле. Есть несколько работ, с которыми я согласен, просто согласен, да? Вот, и есть несколько работ, которыми я могу похвалиться, похвастаться. Я не стесняюсь это делать. Mən özümü rəngkar kimi görürüm. Biz də bəzən digər eksperimentlərə də əl atırıq, yəni ki, rəngkarlıqdan kənar. Amma sırf rəngkarlığı da görürüm özümü. Rəngkarlığın da bir belə xüsusiyyəti var ki, onun haqqı danışmaq bir az çətindir. Yəni, bu danışdıq da ədəbiyyətə çevrilir. Yəni, rənglər özləri öz barəsində danışmalıdır. Yəni ki, bu hər hansı bir poema deyil ki, sən bir kupleti götürüb oradan oxuya bilərsən. Sən nəsə eləməlisən, sən hər gün durmalısın, getməlisən, işləməlisən, işləməsən, yəni bu cəmiyyət üçün sən vacib insansın. Mənə kənardan dedilər ki, işlərində sterilliyi var, təmizliyi var. Bir neçə rəngkarlıq əsərlərim var, hansı ki, onlarda birbaşa olaraq
tibb aletlerinden, tibb üslubdan çok istifadə eləmişəm. Когда появилась организация ЯРАД, то она стала ставить какие-то некие иные задачи. Современное искусство из просто стен, там, галереи, музеев, а на улицу для публики, что, собственно, для меня, как для перформанса артиста, очень важно. ЯРАД yeni bir təşkilatdır, amma elədiyi işlər o qədər çoxdur ki, yəni bir il ərzində artıq bu bir başqa bir formatda olan bir təşkilatdır mənim üçün. Mənim bir rəssam kimi digər rəssamlardan çox informasiya xəbərim olmur. Ümumiyyətlə, yaratın mənim fikrimcə, subyektiv fikrimcə əvəzsiz rolu, əvəzsiz hərəkəti Azərbaycan cəmiyyətində, Azərbaycan incisən odur ki, yəni bu müasir incisən rəssamları bir yerə toplayıb, yəni hərəsini öz emlatxanalarından çıxardıb bir yerə sərgi, bir layihədə toplayıb, onları həm Azərbaycan cəmiyyətinə göstərmək, həm də Avropada, yəni xaricdə Azərbaycan mədəniyyətin təbliğatçısı kimi bir yerə yığır. Zəruri olan şeydir bu, vacib olan şeydir bu. Hansı ki, yarat bu funksiyanı yerinə yetirir. Для меня организация ЯРАД – это как мой второй ребенок. Мы достигли столько многого всего лишь за один год. Одна из причин того, что вот мы так быстро выросли, приобрели более такой масштабный характер, это за счет еще тех людей, которые в эти вложили всю свою любовь, ну, создание этой организации. И мы как бы вырастили ее вместе. Можно сказать, что мы одна большая дружная семья.